Sesim de bu arada battı. Sesin niye battı benim? Yok. Salam xanımlar, Xəyirlənin saatına yenidən xoş gəlmişsiniz. Üzdəki ölü dərini atmaqda bizə yardımcı olan peeling prosedurundan danışacağım bugün. Ev şəraitində peeling edərkən nələri düz edirik, nələri etmirik, hansı səhvlərə yol veririk? Bugün bu məsələlərə toxunacağım. Videomuza keçməzdən əvvəl aşağıda yerləşən like düyməsini tıklayaraq mənə dəstək ola bilərsiniz. Gündəlik olaraq istifadə etdiyimiz makyaj vasitələri, həmçinin çöldə çirkli hava, ev şəraitində üzümüzün tərləməsi, yemək bişirərkən yeməyin buxarını üzümüzə vurması zamanla üzümüzdə çirkin yaranmasına gətirib çıxarır. Ölü hüceyrələr toplanır, bu dərinin arasındakı xırda məsamələrdə toplanır ki, bu məsamələri gündəlik olaraq biz toniklə təmizləsək də, yaxud da hansısa bir makyaj vasitəsi ilə təmizləsək də, bu çirkli maddələr o dərimizin arasında qalır. Bunun üçün gərək biz peeling proseduru həyata keçirək ki, bugün sizə bu peeling prosedurunun müxtəlif yollarından danışacağım. Bildiyiniz kimi dəri tipləri 3 qrupa bölünür. Yağlı dərilər, normal və quru dərilər. Peeling proseduru dəri tiplərinə görə dəyişir. Əgər dəriniz çox yağlıdırsa, peeling prosedurunu ayda 4 dəfə, yəni həftədə 1 dəfə, yaxud da ki çox yağlıdırsa 2 dəfə eləyə bilərsiniz. Amma dəriniz qurudursa, bu proseduru çalışın ki 2 həftədən bir eləyəsiniz. Çünki peeling proseduru dərdəki yağlılığı təmizlədiyi üçün, çıxardığı üçün dərinin səthindən artıq quruya bilər. Normal dərili xanımlar isə bu proseduru həftədə bir dəfə etsə kifayət eləyər. Peelingi kimlər edə bilməz? Bu məsələyə toxunmaq istəyirəm. Başıma gələn bir təcrübədən sizə danışacağam. Uzun müddət əvvəl üzümdə həddindən artıq səpkilər yarandı, qızartılar yarandı və buna görə də kosmetoloqa yaxınlaşdım. Üzümü peeling elədikdən sonra bildirdi ki, sənə daha güclü bir peeling prosedurunu həyata keçirmək üçün scrub lazımdır və mənə özündə olan bir scrubdan tövsiyə elədi və hətta deyərdim satdı. Mənə bildirdi ki, dərində qızartılar çoxdur, sanaqlar çoxdur, problemlidir. Hər gün gərək bu scrubdan istifadə eləyəsən. Mən də onun dediyi kimi elədim. Deməli, hər gün axşam üzümü təmiz yuduqdan sonra, makyajı təmizlədikdən sonra həmin skrabla üzümü skrabladım, peeling eləməyə başladım. Səhər oyananda üzümdə qızartıların sayın artdığını gördüm birinci gün. Dedim ki, yəqin keçər, ola bilər. İkinci gün yenə artdı, üçüncü gün yenə artdı. Bir həftənin sonunda üzümdəki qızarlıqların, sızanaqların sayı 2 dəfədən çox artdı. Və sonra araşdırdım internetdə ki, həqiqətən mi üzdə sızanaq varsa, üzdə qızartı varsa peeling etmək olarmı? Məlum oldu ki, etmək olmazmış. Çünki peeling sanaqların artmasına, iltihabın daha da genişlənməsinə, üzdəki yaraların geç sağalmasına gətirib çıxarırmış. Mən bunu bilməmişəm və peelingdən mütəmadi olaraq istifadə etdim və üzüm daha da pis vəziyyətə düşdü və məlum oldu ki, üzünüzdə əgər sanaq varsa, qızartı varsa, üzünüzü qətiyyən peeling eləməyin. Bu birinci şərt. İkinci məsələ isə peelinglərin növü ilə bağlıdır. Hazırda satışda olan müxtəlif markalara məxsus skrablar var. Hansından istifadə edə bilərik? Əgər üzünüz çox yağlıdırsa, iri dərəli skrablardan istifadə edə bilərsiniz. Yox, əgər üzünüz normaldırsa, yaxud da qurudursa, bu skrabların xırda dənəli olanları var ki, bunları istifadə etməyiniz daha uyğun olardı. Digər bir məsələ isə peelingi nə vaxt istifadə edə bilərik? Duş aldıqdan sonra peelingdən istifadə edə bilərsiniz. Dediyim kimi, yağlı dəriniz varsa, peelingi üzünüzə vurduqdan sonra təxminən 1-2 dəqiqə üzünüzü masaj edə bilərsiniz. Amma yox, üzünüz qurudursa, çalışın ki 30 saniyə ya da 1 dəqiqədən çox peeling etməyəsiniz, dərinizi çox qurutmaq olmaz. Elədikdən sonra üzünüzü yaxşıca yuyursunuz və üzünüzə nəmləndirici mütləq krem vurmalısınız. Çünki dəri çox quruyur, təmizlənir və məsamələr boşalır ki, bu məsamələri üzümüzün yağı ilə dolmaması üçün mütləq üzümüzə nəmləndirici krem vurmalıyıq. Və bildirim ki, peelingi gözün altına qətiyyən vurmaq olmaz, ancaq üz ətrafı və istəyən olarsa bədənə də vura bilər. Və indi də keçək, ev şəraitində özüm etdiyim peeling prosedurları ilə sizə tanış edəcəm. Artıq illərdir istifadə etdiyim bir prosedurdan soda peeling ilə danışacağım sizin üçün. Bunu təxminən 7-8 ildir istifadə edirəm. Demək olar ki, xeyrini gördüm. Hələ də bundan 7-8 il sonra yəqin ki, üzüm qırışana qədər istifadə edəcəyim bir prosedurdur. Soda peelingi dəriyə olduqca yüksək təsir göstərir. Dərdəki ölü hüceyrələrin çıxarılmasında, sanaqların qurtulmasında olduqca təsirlidir. Soda peelingi üçün bizə lazım olan vasitələr soda və duş gelidir. Duş aldıqdan sonra üzünüz, çünki o dərisi məsamələri genişlənir. Ən axırda əlinizə sodadan biraz tökün, biraz da duş geli əlavə edin. Onları qarışdırıb üzünüzə vurun, gözün altı olmaz. Başlayın üzünüzü masaj eləməyə, amma çalışın çox masaj eləməyin. Çünki çox masaj eləyəndə üzdə göynəmələr hiss eləyəcəksiniz. Bu da həddindən çox dərinin aşınmasına, cızılmasına gətirib çıxarır ki,
ki, bu da dəri üçün olduqca ziyanlıdır. Hardasa bir 10 saniyə, 15 saniyə üzünüzü masaj edin və təxminən 1-2 dəqiqədə üzünüzdə həmin sodalı maskanı saxlayın və üzünüzü duruluyun. Bu, birinci peelingdən çox istifadə etdiyim və xeyrin gördüyüm bir peeling. Digər bir peeling isə sarı kök peelingidir ki, bundan da çox istifadə edirəm. Bu barədə əvvəlki videolarımda da danışmışam, amma yenidən qeyd etmək istəyirəm. Bunun üçün sizə lazım olan vasitələr sarı kök və banandır. Bananı yaxşıca əzirik, təxminən kiçik bir banan dilimi götürürük, onu yaxşıca əzirik və üzərinə yarım çay qaşığı sarı kök əlavə edib qarışdırıb üzümüzə tətbiq edirik. Bunu da dediyim kimi, üzünüzü buxar vannası qəbul etdikdən sonra eləsəz daha yaxşı olar ya da duş aldıqdan sonra etsəz daha yaxşı olar. Vurduqdan sonra üzümüzü başlayırıq masaj eləməyə. Təxminən 5-10 dəqiqə üzümüzdə bunu saxlayırıq. Çünki çox saxlamaq olmaz. Sarı kök üzdə çox qalan zaman dərinin rəngi dəyişə bilər. Bu da xanımlar, ağdərli xanımlar üçün heç də xoşa gəlməyən bir hal yarada bilər. 5-10 dəqiqə üzümüzü saxladıqdan sonra üzümüzü yuyuruq və üzümüzə nəmləndiricə krem vururuq. Sizə qeyd edim ki, sarı kök pilingin eləyən zaman üzümüzü masaj ki elədik. Çalışın ki, yenə qeyd etdiyim ki, çox masaj eləməyəsiz. Təxminən 1 dəqiqə kimi masaj eləsəz kifayət edər. Belə xanımlar, bugün sizə istifadə elədiyim və başıma gələn piling prosedurları haqqında məlumat verdim. Və bir daha qeyd etmək istəyirəm ki, əgər üzünüzdə sanaq varsa, dərinizdə problem varsa, üzünüzü qətiyyən piling etməyin. Üzünüzdəki yaraların, sanaqların sağalmasını gözləyin ki, ondan sonra piling edib üzünüzdəki ölü dəriləri ata bilərsiniz. Belə xanımlar, xəyalənin saatında videolarımız çox olacaq. Məni izləyin. Hələ də kanalıma abunə deyilsinizsə, aşağıda yerləşən abunə ol düyməsinə tıklayaraq dəstək ola bilərsiniz. Özünüzə yaxşı baxın. Növbəti videolarımızda görüşənə dək hələlik.